Qəşəng bir xəbər var. Erdoğan Naxçıvana gəlir. Naxçıvan dünün axşamdan hazırlaşır qarşılamağa Erdoğanı. Və bilirik ki, prezidentin İlham Əliyevin dəvəti ilə gəlir. Və Erdoğan səfər çərçivəsində Qarabağda lokal antiterror tədbirlərindən danışacaqlar. Ümumiyyətlə, Zəngəzur dəhlizi ilə bağlı danışacaqlar. Və mənə elə gəlir ki, bütün bu fotoda möhtəşəm fotodur. Şuşa bəyannaməsinin imzalandığı zaman. Bax belə, möhtəşəm fotodur. Daşdan keçən bir bəyanatdır, dostlar. Bunu mən istəyərdim ki, vaxtınız varsa girin oxuyun bir o bəndləri. Məlim. Birinci cümlədə bir səmin nə yazır? Möhtəşəm, indi də danışını bax. Necə mənə tək? Deyir ki, Qars müqabiləsinə sadiqliyimizi bildirərək. Güzel. Yəni, 102 il keçib üstündən yenə də sadiqik o qardaşlığa, o dostluğa. Və nə gözəl ki, bütün çətin günlərimizdə Türkiyə yanımızda oldu. Və onların çətin günündə də biz də xalq olaraq onların yanında olduq. Mən əslində girişdə qeyd elədiyim Cənubi Qafqazın rahat nəfəs alma məsələsi həm də Erdoğanın Azərbaycana səfəri çərçivəsində açıqlanan tezislər var. O tezislərdən biri də məhz görünür. Bu istiqamətdə gedir Zəngəzur dəhlizinin açılması. Nəhayət ki, regionun Cənubi Qafqazın gözəl günlər görməsi. İki gözəl bayraq, iki baş tacı bayraq. Arxada bir Şuşanın dağıdılmış, düşmən tərəfindən dağıdılmış binalarını görürük. Hansı ki, çox qısa zaman ərzində bərpa olunur və olunacaq da. Bir dənə də sənin sözdüm, Sərdar, keçid almamışkən xəbərə. Mən erməni blogerlərini, erməni mediasını demək olar ki, 7-24 izləyirəm. Sən inanırsan, onlar necə paxıllıqla danışırlar ki, deyir, İlham Əliyev deyir, bir ilin içində Laçını deyir, Gülüstana çevrilib. Və siz deyir, 30 ildir Qarabağda oturduq, Sarkisyanı, Koçaryanı, nə bilim, Arutsunyanı, osu, busu deyir, nə inədiniz siz erməni xalqı üçün? Nəhayət ki, 30 ildən sonra, o bizdə gözəl ifadə var, jeton düşüb, başa düşdülər ki, yaxşı yaşamaq istəyirlərsə, keçmədilər bu tərəfə.